İran İslam Respublikasının ölkəmizdəki səfirliyinin müvəqqəti işlər vəkili Seyid Cəfər Ağayi dövlətimizin başçısını qarşıladı. Azərbaycan Prezidenti Matəm kitabına ürək sözlərini yazdı. İran İslam Respublikasının Prezidenti Cənab Seyid İbrahim Rəisinin faciəli şəkildə həlak olması bizim hamımızı dərindən sarsıtdı. Onunla bərabər Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan və digər şəxslər faciəli şəkildə həlak olublar. Allah onlara rəhmət eləsin, İran xalqının başı sağ olsun. Bu, böyük itkidir. Bu itki təkcə İran xalqına, dövlətinə üz verməyib, bütün müsəlman aləminə üz verib. Seyid İbrahim rəisi böyük dövlət xadimi idi. Görkəmli siyasətçi və İran xalqının etibarını qazanmış böyük şəxsiyyət idi. Mənim onunla çox saylı görüşlərim hər zaman məndə çox böyük təəssürat izi buraxırdı. Onunla son görüşüm isə tarixi bir görüşüydü və həm o, həm də mən bu görüşü məhz tarixi görüş kimi adlandırmışdıq. Dövlət sərhədində böyük infrastruktur layihəsinin açılışında birgə iştirakımız İran-Azərbaycan əlaqələrinin nə qədər möhkəm olmasından xəbər verirdi. Həm xalqlarımıza, həm bütün dünyaya çox açıq mesaj idi. Biz dostluq, qardaşıq, biz birlikdə bundan sonra olacağıq. Və açılış mərasimindən sonra həm mərhum prezident rəisinin, həm də mənim rəsmi açıqlamalarımız çox ciddi siyasi məna daşıyırdı. Hər iki prezident açıq bəyan etmişdi ki, bu bölgənin gələcək inkişafında bölgədə yerləşən ölkələr fəal iştirak etməlidir. Faciənin baş verməsi əlbəttə ki, böyük dərddir həm onun yaxınlarına, həm onu tanıyanlara. Amma təsəlli verən odur ki, o öz həyatını İran xalqının inkişafına həsr etmişdir. İran dövlətinin milli maraqlarının müdafiə edilməsində onun xüsusi rolu var idi. Həm prezident vəzifəsində çalışdığı zaman, həm ondan əvvəlki dövrlərdə o İran xalqının rifahına çalışırdı və milli maraqların müdafiəsində onun böyük rol olmuşdur. Bildiyiniz kimi, faciədən əvvəl biz 2 saatdan çox birlikdə idik. 1 saatdan çox davam edən iki tərəfli görüş əsnasında bir çox önəmli məsələlər müzakirə edilmişdir. İran-Azərbaycan əlaqələrinin inkişafının gələcək istiqamətləri bir daha təsdiqlənmişdir. Və hər iki tərəfin güclü siyasi iradəsi bir daha nümayiş etdirilmişdir. Bununla bərabər biz konkret infrastruktur layihələri haqqında geniş fikir mübadiləsi aparmışdıq. Önəmli qərarlar qəbul edilmişdi. O görüşdə iştirak edən şəxslər bunu əminəm ki, İranın yeni rəhbərliyinə çatdıracaqlar. Bütün əldə edilmiş razılaşmalar əminəm ki, icra ediləcək. Çünki bu, İran və Azərbaycan xalqlarının
iradəsinə söykənir və biz mərhum prezident rəisi ilə söhbət əsnasında qəti iradəmizi bildirdik ki, bundan sonra böyük layihələrin sayı çox olacaq. Həm iki tərəfli, həm çox tərəfli formatda. Əfsuslar olsun ki, gələcək layihələrin icrasını görmək ona nəsib olmayıb. Tale ilə hər kəs barışmalıdır. Ancaq yenə də deyirəm, təsəlli verən amil odur ki, öz həyatını İranın inkişafına qurban vermişdir. Və bizim yaddaşımızda, İran xalqının, Azərbaycan xalqının yaddaşında o parlaq şəxsiyyət, böyük dövlət xadimi, Azərbaycan dövlətinin və xalqının böyük dostu kimi qalacaq. Bir daha başını sağ olsun, Allah rəhmət eləsin. Seyid Cəfər Ağayı səfirliyə gələrək başsağlığı verdiyinə görə Azərbaycan prezidentinə minnətdarlığını bildirdi.